Müsəf Erdoğan Xarici İşlər Naziri Elmar Məmmədyarov Marmolidə yerli Azərbaycanlılarla görüş keçirib. Gürcüstanda yaşayan soydaşlarımız müxtəlif sahələrdə üzləşdikləri milli çətinliklərlə bağlı nazirə məlumat veriblər. Daha çox üzərində dayandıqları məsələ isə Azərbaycana keçərkən gömrükdə rastlaşdıqları problemlər olub. Bu problemlər arasında gətirilən yükün miqdarına görə qoyulan məhdudiyyət və müvəqqəti keçirilən avtomobillər üçün tələb olunan depozit əsas yer tutub. Bundan başqa Azərbaycan dilli dərsliklərin çatışmaması, təhsil sahəsində kadr çatışmazlığı, həmçinin Heydər Əliyevdən Tiflis Azərbaycan Dövlət Dram Teatrının hazırki durumu və digər məsələlər müzakirə olunub. Çıxış edənlər Azərbaycanın əcnəbi vətəndaşlarla bağlı mövcud qanunvericiliyində Gürcüstan Azərbaycanlıları üçün güzəşli şərtlərin nəzərə alınmasını xahiş ediblər. Elmar Məmmədyarov sabahlanan problemlərə bağlı adəti dövlət qurumlarına məlumat verəcəyini və bu çətinliklərin aradan qaldırılması üçün mümkün addımların atılacağını söz verib.